Salam, əziz şagirdlər. Yenidən sizinlə riyaziyyat dərsində görüşdük. Əzizlərim, biz artıq əşyanın yerini müəyyənləşdirməyi bacarırıq. Bəs əşyalar əlamətlərinə görə necə düzmək olar? Əlamətlərinə görə necə fərqləndirməliyik? Bugün onunla da tanış olacağıq. İndi isə diqqətinizi lövhəyə cəmləyirsiniz. Gəlin, başlayaq. Uşaqlar, biz lövhədə nə görürük? Bəli, corablar. Bu corablar nə ilə fərqlənir? Doğrudur, corablar rənginə görə və naxışlarına görə fərqlənir. Uşaqlar, gəlin corabları rənglərinə görə qruplaşdıraq. İndi isə hər bir corabın tayını tapaq. Mavi rəngli corabı 1 ilə işarə etsək, onun digər tayı burada yerləşir. 2 nömrəli corabımız onun tayı və 3 nömrəli corabın digər tayı, 4 nömrəli corab və nəhayət 5 nömrəli corabın tayını tapdıq. Uşaqlar, biz hər bir corabın tayını tapdıq. Bunu necə etdik? Biz hər bir corabı rənginə görə qruplaşdırdıq. Hər bir corabın tayını rəngini müəyyənləşdirməklə tapa bildik. Əşyaların əlamətləri dedikdə, onların rəngi, forması, ölçüsü nəzərə alınır. Bizə deyilərsə, onlar hansı əlamətlərinə görə bir-birinə uyğun ola bilər, bu zaman biz eyni əlaməti olan əşyaları seçəcəyik. Yəni, qırmızı rəngli əşyalar deyilərsə, yalnız qırmızıları, kvadrat formasında olan əşyalar deyilərsə, yalnız kvadratları seçməliyik. Biz lövhədə nə görürük? Bəli, bəli, lövhədə müxtəlif rəngli boşqablar görürük. Onlar yalnız rənginə görə mi fərqlənir? Doğrudur, boşqablar həm də ölçüsünə görə fərqlidir. Qırmızı rəngli boşqabları müəyyənləşdirək. 1, 2, 2 ədəd qırmızı rəngli boşqabımız var. Rənginə görə həm də qruplaşdıraq. Öncə qırmızı boşqablar, daha sonra yaşıl boşqablar, daha sonra isə sarı boşqab. Ölçüsünə görə qruplaşdıra bilərik. Ölçüsünə görə qruplaşdırdıqda yaşıl boşqabların ölçüsünün eyni olduğunu görürük. Digər boşqablarımız isə 2 qırmızı və 1 sarı boşqab eyni ölçüdədir. Deməli, bizim artıq 2 qrupumuz var. Uşaqlar, biz artıq dedik ki, biz əşyaları rənginə, formasına, ölçüsünə görə qruplaşdıra bilərik. Bu necə baş verir? Baxın, uşaqlar, bizə dərsliyimizdə nümunədə verilmişdir. Fiqurlar rənginə görə qruplaşdırılmışdır. Qırmızı fiqurlar, sarı fiqurlar və mavi fiqurlar. İndi isə biz birlikdə qruplaşdıracağıq. Gəlin diqqətlə baxaq. Formasına görə fiqurları qruplaşdıraq. Formasına görə üç bucaq formalı fiqurumuz 2 ədəddir. Ölçüsünə görə deyildikdə isə uşaqlar, biz onun böyük yaxud kiçik olduğunu nəzərə almalıyıq. Ölçüsünə görə böyük üç bucaq, böyük kvadrat, böyük dairə. Kiçik dairə, kiçik üç bucaq, kiçik kvadrat. Uşaqlar, əşyaların əlamətlərini rənginə, formasına, ölçüsünə görə qruplaşdırmaq mümkün olduğu üçün indi isə sizinlə formaca oxşar olan əşyaları tapacağıq. Gəlin, birlikdə tapaq. Formaca hansı şəkillə uyğundur? Bəli, bu yumaqla formaca eynidir. Konus formaca papağa bənziyir. Silindir formaca subtulkasını xatırladır. Kubik Rubik formaca kuba bənziyir. Uşaqlar, indi isə növbəti tapşırıqda bir yerdə müəyyənləşdirəcəyik ki, qruplaşma
nəyə əsasən aparılıb? Hansı əlamətə görə qruplaşdırılıb? Gəlin diqqətlə baxaq. Quş və siçan hər ikisi ölçüsünə görə necədir? Doğrudur, onlar hər ikisi kiçik ölçülüdür. Fil və dəvə onlar ölçüsünə görə daha böyükdür. Bəli, burada qruplaşma ölçüyə görə aparılmışdır. Kiçik ölçülü olanlar, böyük ölçülü olanlar. Biz artıq sizinlə əşyanın əlamətlərini müəyyənləşdirməyə çalışırıq. Gəlin, daha bir tapşırıq yerinə yetirməklə bu bacarığımızı daha da inkişaf etdirək. Oyuncaqlar hansı əlamətlərinə görə qruplaşdırılıb? Diqqət edək, bu oyuncaqlar hansı əlamətinə görə qruplaşdırıla bilər? Diqqətimizi cəlb edən onların rəngidir. Afərin. Bəli, uşaqlar, buradakı oyuncaqların hər biri rənginə görə qruplaşdırılıb. Sağdakı rəftdə oyuncaqlar necə qruplaşdırılıb? Diqqət etsək, sağdakı rəftdə olan oyuncaqlar formasına görə çox doğrudur, qruplaşdırılmışdır. Soldakı rəftdə rənginə görə, sağdakı rəftdə isə formasına görə qruplaşdırılmışdır. Bəs biz hansı əlamətinə görə sağdakı rəftdən bir əşyanı soldakı rəfə qoya bilərik? Çox doğrudur. Biz sağdakı rəftdən topu soldakı rəfə qoya bilərik. Səbəb odur ki, o, rənginə görə soldakı rəfədə yerləşdirilə bilər. Əziz şagirdlər, bugün biz daha bir riyaziyyat dərsinin sonuna gəldik və bugün biz öyrəndik ki, əşyaların əlamətləri dedikdə onların forması, ölçüsü, rəngi hər biri nəzərə alınır. Diqqət etsək, biz yuxarıda 3 forma görürük, aşağıda müxtəlif ölçülər görürük və biz bugün öyrəndik ki, əşyalar əlamətlərinə görə qruplaşdırıla bilir. Məsələn, aşağıdakı qruplaşmada görürük ki, əşyalar formasına görə qruplaşdırılmışdır. Sağ olun, əzizlərim, növbəti görüşlərə qədər! Salam, xoş gördük, əziz şagirdlər. Bugün biz həyat bilgisindən yeni bir mövzu keçəcəyik. Mövzumuza başlamazdan əvvəl sizə hamınızın uşaq vaxtı ən çox sevdiyiniz bir nağılı xatırlatmaq istəyirəm. Gəlin, nağılı yadımıza salaq. Yəqin ki, bildiniz hansı nağıldan söhbət gedir. Bəli, doğrudur. Turpun nağılı. Mən sizə nağılı başdan danışmaq fikrim yoxdur. Sadəcə olaraq nağıl haqqında müəyyən məqamları yadınıza salacağım. Yadınıza düşürsə, baba bir turp əkmişdi, düzdürmü? O turp böyümüşdü və baba istəyirdi gəlsin o turpu, çıxarsın. Amma nə qədər edirsə, çıxara bilmir. O zaman nə edir o? Köməyə nənəni, nəvəni, toplanı, məstanı, siçanı çağırır. Və onlar birlikdə güc eləyib, gücləşirlər və birlikdə nə edirlər? Turpu nəhayət çıxarırlar. Bu nağılı sizin yadınıza salmaqda məqsədim nə idi? Gəlin düşünək, necə oldu ki, turpu təkcə baba özü çıxara bilmədi, amma yaxınlarını, əzizlərini çağırıb birlikdə onu dartıb çıxara bildilər? Afərin sizə, düz deyirsiniz. Əlbəttə ki, güc birlikdədir. Tək adamın bacara bilmədiyi işi bir neçə nəfər birlikdə birləşərlərsə, bu işi asanlıqla yerinə yetirə bilərlər. Doğru deyirsiniz. İnsanlar birlikdə çalışmağı və eylənməyi çox sevirlər. Gəlin, baxaq bu qıza. Bu qız təkcə tapşırıqları yerinə yetirir. Təbii ki, tapşırığı tək yerinə yetirmək bir qədər çətin olur. Amma birlikdə, dostlarınla birlikdə, kollektiv olaraq bunu işləmək işini asanlaşdırır. Və yaxud götürək bir binanı. Bir binanı tək insan tikə bilərmi? Xeyr. Əlbəttə, tək adam onu tikə bilməz. Bunun tikilməsi üçün bir neçə nəfərin kollektiv formada birləşməsi lazımdır. Deməli, biz bugünləri məhz kollektivdən danışacağıq. Kollektiv birlik deməkdir. Bir neçə insanın birləşib bir işi yerinə yetirməsinə kollektiv deyilir. Uşaqlar, gəlin baxaq bu şəkilə. Bu şəkildə nə təsvir olunub? Bir ailədir.
Əslində bunlar bir ailədir. Amma ailə birlikdə, deməli, bostandan kartof yığırlar. Neyinirlər? Onlar hamısı birləşib, bir məqsədi yerinə yetirirlər, bir işi yerinə yetirirlər. Əgər birləşib, bir işi yerinə yetiririksə, bir məqsəd üçün çalışırıqsa, bunu kollektiv də adlandırmaq olar. Burada isə uşaqlar, hərəsi bir ailədən gəlib, müxtəlif ailələrdən yığışıblar və birlikdə müəllimin onlara verdiyi tapşırığı yerinə yetiriblər. Deməli, onlar birlikdə bir məqsəd üçün çalışıblar. Bax, buna məhz buna kollektiv deyilir. İnsanların birləşib bir məqsəd üçün çalışması. Gəlin indi burada baxaq. Bu, məktəb kollektividir, sinif kollektivi. Deyə bilərsiniz ki, sinifdə necə olur kollektiv olurlar? Mən sizə deyim, bütün uşaqlar evdən məktəbə gələrkən nə üçün gəlirlər? Oxumaq üçün gəlirlər. Onların məqsədi oxuyub, yeni bilik bacarıqlar əldə etməkdir. Məqsədləri eyni olduğuna görə bu uşaqları bir kollektiv adlandırmaq olar. Bu şəkildə gördüyünüz kollektiv isə hər hansı bir müxtəlif çalğı alətlərində, hər hansı bir musiqini ifa etmək üçün müəyyən olunmuş bir kollektivdir. Onlar da çalışırlar ki, bir mahnını ifa etsinlər. Burada hansı kollektivdən söhbət gedir? Oyun kollektividir. Onlar birləşiblər, iki komandaya ayrılıblar, məqsədləri oynayıb qalib olmaqdır. Bütün bunların hamısını kollektiv adlandırmaq olar. Bəs bu avtobusdur. Avtobusda insanlar gedir. Onları necə kollektiv adlandırmaq olarmı? Gəlin düşünək. Mən düşünürəm ki, onları kollektiv adlandırmaq olmaz. Bilirsiniz niyə? Çünki onlar hamısı çıxıblar, avtobusa miniblər, amma hamı eyni yerə gedmir. Hər kəs özü üçün evdən çıxarkən müəyyən etdiyi məqsədinə uyğun bir ünvana gedir. Ola bilər, kimisi məktəbə gedir, kimisi işə gedir, kimisi hər hansı bir dostu ilə görüşə gedir, parka gəzməyə gedir. Deməli, onların avtobusda getməsi, bir yerdə getməsi bu hələ kollektiv demək deyil. Onlar bir yerdə getsələr də bir məqsəd üçün çalışmırlar. Deməli, bütün insanların birliyinə kollektiv demək mümkün deyil. Kollektiv, gəlin bir daha təkrar edək, o insanlara deyilir ki, həmin insanlar bir məqsəd üçün çalışırlar. Gəlin indi baxaq bu şəkillərə. Burada bir sinif var. Sinifdə müəllimin tapşırığı ilə uşaqlar dipçəklərə qulluq edirlər. Kimsə dipçəyin dibini boşaldır, kimsə suluyur, kimsi o digər dipçəkləri yaxına gətirir. Burada bir kollektiv iş təsvir olunub. Burada da hal-hazırda baxçada gedən iş təsvir olunub. Burada da kollektiv var. Lakin bu kollektivdə fərqli bir məqam var. Baxın, uşaqlardan biri kənarda qalıb və o işə qoşulmur, cəlb olunmur. Sizcə onu işə necə cəlb eləmək olar? Təbii ki, onu işə cəlb eləmək üçün dostları gərək ona birinci növbədə inansın. İnansalar, onu çağırsalar və desələr ki, biz sənə güvənirik, sən bizə kömək edə bilərsən, sadəcə bunu sən özün istəməlisən. Əgər onu işə cəlb elə bilsələr, çox yaxşı bir kollektiv iş alınar. Uşaqlar, yadınızda saxlayın. Heç bir zaman kollektivdən kənarda qalmayın. Hamı iş görürsə, siz də onlarla birlikdə yığışıb o işi yerinə yetirsəniz, çox əyləncəli, çox maraqlı olar. Kollektivdən kənarda qalanda isə həm dostlarınız azalar, həm də sıxlarsınız. Amma birlikdə işləmək çox əyləncəlidir. Bunu unutmayın. İnsanlar lap qədim zamanlardan birlikdə işləməyi, birlikdə eylənməyi seviblər. Bunu bizim Qobustan Qayaüstü rəsimlərindən də görmək olar. Baxın, bu Qobustan Qayaüstü rəsimlərində yallı rəqsi təsvir olunub. Yallı rəqsi də birlikdə bir rəqsdir. Birlikdə olan rəqs olduğuna görə kollektiv adlandırmaq olar. Gəlin indi bu şəkillərdə baxaq görək bunlardan hansı kollektivdir, hansı isə deyil. Diqqətlə baxaq. Bu qız təkcə oturub ev tapşırıqlarını işləyir və yaxud hər hansı bir bədii kitab oxuyur. Bunu kollektiv adlandırmaq olarmı? Təbii ki, yox. Çünki orada tək işləyir. Amma bu iki şəkili kollektiv adlandırmaq olar. Niyə? Çünki burada insanlar toplaşıb musiqi alətində bir mahnını ifa edirlər.
Burada isə komandalar birləşib futbol oyunu oynayırlar. Bu iki şəkili kollektiv adlandırmaq olar. Amma bu şəkildə cütlərlə işdir. Burada isə tək nəfərin işidir. Ona görə bu iki şəkildə olan hadisələri kollektiv adlandırmaq olmaz. Kollektiv 2-dən artıq nəfərin birləşib hər hansı bir işi yerinə yetirməsidir. Kollektiv birlik deməkdir. Hər işi birlikdə görmək daha asandır. Güc birlikdədir. Mən də sizə hər zaman birlik olmağı arzu edirəm. Sağ olun, növbəti dərslərimizdə görüşənədək.